Xanımların bizə ən çox verdiyi suallar arasında kimyoterapiya nədir, kimyoterapiya kimlərə aparıla bilər, kimyoterapiyanın nə kimi təsirləri vardır kimi suallardır. Ümumiyyətlə kimyoterapiya və kimyəvi dərman müalicəsi ağır dərmanlardan ibarət olub, orqanizmdə şiş hüceyrələrin məhvinə yönəldilmiş bir müalicə taktikasıdır. Əsasən kimyəvi dərman müalicələri damar yolu vasitəsilə aparılır və bəzi hallarda isə ağız yolu vasitəsilə də kimyoterapiya almaq mümkündür. Kimyoterapiyanın yan təsirləri dedikdə bura nə aiddir? Bura saç tökülmə, iştahın azalması, qəbiz ağızda quruluq və yaxud da yaraların əmələ gəlməsi, dırnaqlarda baş verə bilən dəyişikliklər, iştahın pozulması, yaddaş pozğunluqları və nevroloji pozğunluqlar kimi əlamətlər baş verə bilər, yan təsirlər, əlavə təsirlər baş verə bilər. Amma onu deyə bilərdim ki, kimyoterapiya qurtardıqdan ilk birinci ildən sonra bu əlamətlər, yan təsirlər tamamilə itib gedə bilər. Kimyoterapiya özü qəbuluna görə iki yerə bölünür: adjuvant və yaxud da neoadjuvant kimyoterapiya. Bunlar nə deməkdir? Neoadjuvant kimyoterapiya əməliyyatdan öncə verilən kimyoterapiya, adjuvant kimyoterapiya isə əməliyyatdan sonraki dövrdə verilən kimyoterapiyadır. Bunların nə kimi fərqli və nə kimi müsbət mənfi tərəfləri vardır? Əməliyyatdan sonra verilən kimyoterapiya orqanizmdə şiş hüceyrələrinin məhvinə, şişin özünün, yəni törəmənin özünün kiçildilməsinə və yaxud da tamamilə itməsinə, eyni zamanda periferik limfa düyünlərində olan metastazların tamamilə ləğvinə yönəldilmiş bir müalicə metodudur. Yəni belə deyim, cərrahın işini tamamilə yüngülləşdirir, orqan qoruyucu əməliyyatların aparılması üçün çox effektiv bir şərait yaradır və bizə şans verir ki, xəstədə orqan qoruyaq. Adjuvant kimyoterapiya, yəni əməliyyatdan sonraki kimyoterapiya isə əməliyyat zamanı və ondan öncəki dönəmdə araşdıra bilmədiyimiz şiş hüceyrələrinin məhvinə, gələcəkdə əmələ gələn metastazların qarşısının alınmasına, eyni zamanda residivlərin əmələ gəlməsinin qarşısının alınmasına yönəldilmiş bir müalicə taktikasıdır. Kimyəvi terapiya kimlərə aparıla bilməz sual ortaya çıxır. Kimyəvi terapiya əsasən tələsimiyyə xəstələrə, hamilə qadınlara, ağır ürək qan damar problemi olan xəstələrə bunu aparması qeyri-mümkündür və yəni əks göstəriş kimi göstərilir. Bəzən sual verirlər, kimyoterapiya aparmadan olurmu? Yəni bu müalicə tətbiq etmədən biz sağala bilərikmi? Amerikanın New York şəhərinin kanser mərkəzlərinin birində aparmış tədqiqatı sizə deyəcəm. Orada aparmış tədqiqatı əsasən ilkin mərhələdə eləmiş xəstələrin 70%-ində kimyoterapiya müalicəsi aparılmır. Təbii ki, bizdə də belədir. Yəni mənim müraciət edən xəstələrdən artıq sayını da itirmişəm. Yəni kifayət qədər xəstələrdə birinci mərhələdə və lobulyar xərçəng olan hallarda xəstənin yaşından asılı olmayaraq kimyoterapiya müalicəsinə tətbiq olunmamışdır və kimyoterapiyadan kənar olaraq müalicəyə başlanmışdır. Bunun üçün ilk növbədə ilkin mərhələdə müraciət etmək vacibdir.